Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov həbs edilib. Keçmiş məmur hüquq mühafizə orqanları tərəfindən ciddi korrupsiya faktları ilə saxlanılıb. Qeyd edək ki, Səlim Müslümov Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun yaxın kadrı kimi tanınırdı. Kəmaləddin Heydərov Dövlət Gömrük Komitəsinin sədri olduğu dövrdə Səlim Müslümov onun müavini olub. Səlim Müslümov həmin vaxt korrupsiya əməlinə görə həbs həyatı yaşayıb. Sabiq nazir bəraət aldıqdan sonra Dövlət Sosial Müdafiə Fondunun sədri, daha sonra isə Əmək və Əhalinin Sosial Müdafiə Naziri vəzifəsində çalışıb. Xatırladaq ki, 2018-ci ildə Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncama əsasən o vəzifəsindən azad edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi büdcə təşkilatlarında çalışan fəqradlara görə prezident təqaüdü alan şəxslərə müraciət edib. Nazirliyin müraciətində deyilir. Dövlət büdcəsində maliyyələşən idarə və təşkilatlarda çalışan fəqradlara görə prezidentin aylıq təqaüdünü alan şəxslərə həmin təqaüd işlədikləri idarə və təşkilatların vəsaiti hesabına, digər şəxslərə isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ödənilirdi. Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 1 may tarixli 2009 nömrəli sərəncamına əsasən 2021-ci il yanvarın 1-dən fəxradlara görə bütün təqaüdlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən verilir. Ona görə də dövlət büdcəsində maliyyələşən idarə və təşkilatlarda çalışan fəxradlara görə təqaüd olan şəxslərə onlara təqaüd ödənişinin davamlılığının təmin edilməsi üçün aşağıdakı sənədlərlə birlikdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun qeydiyyatda olduqları rayon üzrə bölmələrinə, DOST mərkəzlərinin xidmət göstərdiyi rayonların sakinlərinin isə həmin mərkəzlərə müraciət etmələri tövsiyə olunur. Tələb olunan sənədlər isə şəxsiyyət vəsiqəsinin sürəti, fəxri adın vəsiqəsinin sürətidir. Azərbaycan, Rusiya və Ermənistan baş nazir müavinləri Şahin Mustafayev, Aleksey Overçuk və Mihir Qriqoryan arasında ikinci görüş fevral ayı ərzində baş tutacaq. Bu barədə Sputnik Armeniya Ermənistan baş nazirinin müavininin ofisindən açıqlama verib. Açıqlamada bildirilir ki, birinci alt qrupa ərazi idarə etmə və infrastruktur nazirliyi, İqtisadiyyat nazirliyi, Müdafiə nazirliyi, Xarici İşlər nazirliyi və Milli Təhlükəsizlik xidmətinin nümayəndələri daxil olacaq. İkinci alt qrupda isə Dövlət Gəlirləri Komitəsi, İqtisadiyyat Nazirliyi, Qida Təhlükəsizliyi, Müfəttişliyi, Milli Təhlükəsizlik Xidməti və Xarici İşlər Nazirliyinin nümayəndələri təmsil olunacaqlar. Xatırladaq ki, yanvarın 30-unda üç tərəfli işçi qrupunun ilk iclası baş tutmuşdu. İclasın yekunu olaraq dəmir yolu, avtomobil və kombinə edilmiş nəqliyyat üzrə təhlükəsizlik, sərhəd, gömrük, sanitariya, baytarlıq, fitosanitar və digər nəzarət növləri daxil olmaqla nəqliyyatın təmin edilməsi üzrə ekspert heyətinin yaradılması istiqamətində qərar qəbul olunmuşdu. Fevralın 1-də Ermənistan hökuməti Avropa İnsan Hakları Məhkəməsində Azərbaycana qarşı dövlətlər arası iddia qaldırıb. Ermənistan mətbuatı xəbər verir ki, Ermənistan Azərbaycanı 44 günlük müharibə və ondan sonrakı dövrdə beynəlxalq konvensiyaları pozmaqda günahlandırır. O cümlədən Ermənistan hökuməti Azərbaycanın yaşayış, toxunulmazlıq, mülkiyyət, şəxsi və ailə həyatı, təhsil və digər bir sıra hüquqları pozduğunu, Qarabağ və Ermənistan əhalisinə işgəncə verdi və qeyri-insani münasibət göstərdiyini iddia edir. İddiaya müxtəlif dəlillər əlavə edilib. Habelə hərbi əsirlərin və mülki şəxslərin Qarabağdan olan qaçqınların, ölən və yaralıların hüquqlarının qorunması məsələsinə də toxunulub. Xatırladaq ki, Azərbaycan və ərazilərin uzun müddətli işğalı zamanı dəyən ziyana, mülki şəxslərin öldürülməsinə, təbii sərvətlərin qanunsuz istismarına görə Ermənistana qarşı məhkəmə iddiaları qaldırmağa hazırlaşır. Rusiya hökuməti fevralın 15-dən Azərbaycanla aviasiya əlaqəsini bərpa edilməsi haqda qərar qəbul edib.
2021-ci il fevralın 15-dən Azərbaycanla qarşılıqlı əsaslarla beynəlxalq aviasiya əlaqəsinin bərpa edilməsi qərarına gəlinib deyə Rusiya Federasiyasının hökumətinin saytında dərc edilmiş məlumatda bildirilir. İki ölkə arasında aviasiya əlaqəsi ötən ilin martında koronavirus pandemiyası ilə əlaqədar dayandırılıb və yayda müvəqqəti olaraq və qismən bərpa edilib. Eyni zamanda sərnişinləri vətəndaşı olduqları ölkələrə aparan qeyri-müntəzəm reyslər həyata keçirilib. Bu arada ZAL fevralın 17-sindən Bakı-Moskva-Bakı marşrutu üzrə reyslərə başlayacaq. Bu barədə çərşənbə günü şirkət məlumat verib. Uçuşlar həftədə 2 dəfə çərşənbə və bazar günləri Domodedov aeroportuna həyata keçiriləcək. Moskvaya uçan sərnişinlərin Rusiya ərazisinə giriş hüququ və koronavirus testinin mənfi nəticəsi haqda sənədi olmalıdır. Moskvadan Bakıya gələn sərnişinlərdə də eyni sənədlər olmalıdır. Test nəticələri QR kodu olmalıdır. Bu kod qeydiyyat masalarında yox planlanacaq və nəticə uçuşdan əvvəl 48 saat ərzində etibarlı olmalıdır. Bakıya gələn sərnişinlər 2 həftə ərzində özünü təcrid şəraitində qalmalıdırlar. Dərs başlayan gündən məktəblərdə koronavirusa yoluxanların sayı açıqlanıb. İdarədən verilən məlumata görə fevralın 1-dən Bakı Şəhər Təhsil İdarəsinin tabeliyindəki ümumi təhsil müəssisələri üzrə bir müəllimdə koronavirus infeksiyası aşkar olunub. İki şagird və bir təlim-tərbiyə işləri üzrə direktor müavini isə koronavirus xəstəsi ilə təmasda olduğu üçün özünü təcrid rejiminə keçib. İbtidai təhsil səviyyəsi üzrə təhsil alan 182.018 şagirddən 1106 nəfərin valideyni övladının tədris prosesində əyani şəkildə iştirakından imtina etməsi ilə bağlı iltizam sənədi imzalayıb. Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabelindəki ümumi təhsil müəssisələrində əyani formada dərslərə davamiyyət isə 95% təşkil edir. Ötən gün axşam saatlarında İrəvanda erməni müxalifətinin 6 lideri arasında görüş keçirilib. Erməni mətbuatı xəbər verir ki, görüşdə səbiq prezidentlər Ser Sarkisyan və Robert Koçaryan da iştirak edib. Bundan başqa Artur Vanitisyan, İşxan Sagatelyan, Gagik Sarukyan və Vazgen Manukyan da müzakirələrə qatılıb. Media görüşü müxalifətin baş nazirliyə vahid namizədi Vazgen Manukyanın ofisində baş tutduğunu qeyd edib. Hələlik hansı məsələlərin müzakirə edildiyi konkret açıqlamayıb. Böyük ehtimalla keçmiş oliqarxlar olan indiki müxalifət liderləri fevralın 18-də keçirilməsi planlaşdırılan mitinqlə bağlı danışıqlar aparıblar. Bu, müxalifətin baş nazir Nikol Paşinyana güc göstərmək üçün qış fəslində son cəhd olacaq. İtaliyanın Sardinya bölgəsindəki Oniferi qəsəbəsinin bələdiyyə sədri Stefani Piras maraqlı qərarı ilə dünya mediasının diqqətini çəkib. Belə ki, Piras qəsəbədə koronavirusa yoluxmağı və dərman tələb etməyə qadağan edib. Bu qərara səbəb kimi tibb işçilərinin çatışmazlığı göstərilib. Qeyd edək ki, ölkədə son bir gün ərzində 8000-ə yaxın yoluxma qeydə alınıb. Bu arada İtaliyanın yeni baş nazirinin kimliyi bəlli oldu. Belə ki, İtaliyanın yeni hökumət başçısı Mario Draghi olub. İtaliya prezidenti Sergio Mattarella yeni hökuməti qurmağı ona həval edib. Xatırladaq ki, Draghi Avropa Mərkəzi Bankının keçmiş rəhbərlərindən olub. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.